Bütün bayramlarda, xüsusilə də Novruz bayramında adətən ailələr, qohumlar yaxınlarının məzarlarını ziyarət edərək onların ruhlarını şad edirlər. 2021-ci ildə isə tamam fərqli bir mənzərə yarandı. Hamı doğmaları ilə yanaşı, vətən müharibəsinin qəhrəmanları olan şəhidlərimizi də yad etmək üçün xiyabanlara axışdı. Hər kəs şəhidlər xiyabanını ziyarət etməyə özünə borc bilib. Parlamentin üzvü Gəncədə yerləşən Şəhidlər Xiyabanına gələrək, ölkəmizin suverenliyi və ərazi bütövlüyü uğrunda mübarizədə şəhid olan igidlərin məzarlarına tər qərənfillər düzüb, ruhlarına dualar oxuyub. Millətvəkili burada torpaq üçün canını fəda edən şəhidlərin valideynləri ilə də söhbət edib, övladlarının şücaətinə görə erməni qəsbkarları tərəfindən işğal olunan ərazilərimizin azad olunduğunu və onların sayəsində bu gün bayramı rahatlıqla qeyd etdiklərini dilə gətirib. Gələcək nəsillərimiz üçün şəhidlərin şanlı tarix yazdığı, buna görə adlarının əbədi olaraq yaddaşlara həkk edildiyi vurğulanıb. Azərbaycanın bütün bölgələrində, rayon və şəhərlərində bilirsiniz ki, şəhidlər xiyabanları mövcuddur və bizim də mənəvi borcumuzdur ki, bu şəhidlər xiyabanlarını ziyarət edək. Biz təbii ki, nə etsək də bu çox azdır. Yəni bizim ölənə dək də biz onların borcundan belə çıxa bilməliyik. Çünki onlar bizim 200 illik tariximizi yenilədilər. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və biz bunlara hər zaman da borçluyuq ki, onlar məhz bunların sayəsində təbii ki, Ali Baş Komandanın rəhbərliyi ilə bizim o torpaqlarımız işğaldan azad oldu. Bugün Noruz bayram günü ərəfəsində biz bugün şəhidlər xiyabana yığışmışıq. Çünki bütöv Azərbaycan şəklində ilk Noruz bayramımızı qeyd edirik. Bu şəhidlərə səbəb. Və sağ olsun, hörmətli deputatımız Müşfiq müəllimlə bir yerdə biz ziyarət etdik şəhidlər xiyabanını. Və mən bir daha demək istəyirəm ki, dik tut başın Azərbaycan. Çünki bu şəhidlərə səbəb biz tarixdə öz sözlərimizi yazdıq təzə. Yeni səhifələr açdıq. Və mən sonda demək istəyirəm ki, mən fəxr edirəm Azərbaycanlıyam və qürur duruyam Azərbaycan olduğuma görə və Allah şəhidlərimizə rəhmət eləsin. Müşfiq Cəfərov deputat seçildiyi ərazilərdə yaşayan bir neçə şəhid ailəsinə də baş çəkib. Bayram münasibəti ilə şəhid Rəşad Ələkbərov və Səxavət Həsənovun ailəsi təbrik edilib və bayram sovqatı təqdim olunub. Orxan Cəfərzadə, Rüfət Vaqifoğlu, Gəncə.